Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Spirtli içki aludəçisi olan ata Sumqayıtda oğlu ve gəlinin yaşadığı evi yandırıb. Milli Az APA'ya istinaden bildirir ki, hadisə şəhərin Hacı Zeynalabdin qəsəbəsində qeydə alınıb. Belə ki, məişət zəminində düşən mübahisə zamanı 63 yaşlı Ağabaxış Abdiyev oğlu Nizami Abdiyev və gəlini Aygül Abdiyevanın yaşadığı həyət evini yandırıb. Əraziyə cəlb olunan yanğın söndürənlər tərəfindən yanğın söndürülüb. Hadisə nəticəsində evin çox hissəsi yanaraq yararsız hala düşüb. Hadisədən sonra mənzildə qalanların izahatları alınıb. Ağabaxış Abdiyevin spirtli içki aludəçisi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, ev artıq son 2 ildə ikinci dəfədir yandırılır.